Sən gedən gündən mənim gözlərim ağlar, Ağa xan. Sanki göz yaşım töküb ağlar kamantar, Ağa xan. Sən gedən gündən qoymusan ağlar bizi. Ey sənə canım fəda. 100 dəfə təkrar, Ağa xan. Belə bir şeydir. Olmusan xəlq və yar, xəlq də sənə yar, Ağa xan. İnşallah görüşək səninlə bağı cənnətdə, Ağa xan. İnşallah görüşək səninlə bağı cənnətdə. Allahın rəhmətinə olduğu ümid var, Ağa xan. Allahın rəhmətinə olduğu ümid var, Ağa xan. Çox samballı adam idi o. Kəndin içində baba belə idi. O deyir, verdiyicən ağac başını aşağı əyər ha. Bu o şeydən idi, o cür nə bir şeydi. Uzaldıqca başını, amma bu adam da ucalır, fayda başını yuxarı qaldırır. Mənə onun böyük hörməti var idi, mənim də ona indi o indi ürəyim şey olub ki, o hiss eləyib ki, mənim çox böyük hörmətim o. O rəhmətə gedəndə neçə gün ağladım mən, neçə gün ağladım mən. İndi də biraz ondan danışsam o ağlamaq tutacaq məni, o başqa şeydir. Ağzını açan kimi ağlamalıdır. Başqa şey diyor. Muhammed o ilə mənim üçün Muhammed o ilə getdi. Mənim üçün ha, mənim üçün Muhammed o ilə getdi. Mənim xətrimi çox istəyirdi.